Azərbaycan is a country where we're seeing egregious human rights abuses. Çərşənbə günü ABŞ Senatında Azərbaycanda insan hüquqlarının durumuna dair brifing keçirilib. Senat İnsan Hüquqları Kokusunda təşkil olunan tədbirin xüsusi qonağı hazırda həbsdə olan vətəndaş cəmiyyəti fəalları Leyla və Arif Yunusların qızı Dinara Yunus olub. Tədbirdə ilk çıxış edən Dinara Yunus auditoriyanı valideynlərinin vəziyyəti barədə məlumatlandırıb. O, Leyla və Arif Yunusun Azərbaycan üçün böyük işlər gördüyünü və vətənə sevgi bəslədiklərini bildirib. Artıq bir ildən çoxdur ki, Dinara Yunusun nə valideynlərini görmək, nə də onlarla danışmaq imkanı olub. The last time I spoke to my dad was the night before his arrest. Dinara Yunusdan əlavə, brifingdə sabiq ABŞ səfiri Richard Kazdarić, Milli Demokratiya Fondunun nümayəndəsi Miriam Lanskoy və Freedom House-dan Tamara Grigoryeva çıxış ediblər. Xanım Lanskoyun sözlərinə görə, Azərbaycanda təqiblər əsasən 2014-cü ildə şiddətlənib. Media orqanları, müstəqil mətbuat, qeyri-hökumət təşkilatları daha çox təzyiq və sərtləşdirilmiş qanunlarla üzləşib. Miriam Lanskoy noyabrın 1-də keçiriləcək parlament seçkilərindən də söz açıb. O seçkiləri müşahidə edəcək heç bir müstəqil qurum və ya monitoring qrupunun olmayacağını deyib. Freedom House təşkilatını təmsil edən Tamara Grigoryeva Azərbaycandakı mətbuat durumundan danışıb. Onun bildirdiyinə görə, Azərbaycanda mətbuat azadlığı qeyb olur. Tamara xanım azad mətbuat olmadan bir ölkədə azad və ədalətli seçkilərin keçirilməsinin mümkün olmadığını bildirib. ABŞ-ın Azərbaycandakı sabiq səfiri Richard Kazdarić həmçinin Azərbaycan-ABŞ münasibətlərinə söz açıb. Onun bildirdiyinə görə, Azərbaycan müstəqil səsləri boğaraq qərb dövlətlərini vacib hesab etdiyi dəyərlərə inanmadığını göstərir. Sabiq səfir siyasi məhbusları azad etməsi və islahatlar aparması üçün Qərbin Azərbaycan hökumətinə təzyiq göstərməsinə çağırıb. Azərbaycan kimi müstəqil və müxalif səsləri təqib edən ölkələrin liderlərinə qarşı maliyyə sanksiyaları və səyahət qadağaları tətbiq olunmalıdır və bu, ən qısa müddətdə baş verməlidir. McCain Beynəlxalq Liderlik İnstitutunun nümayəndəsi David Kramer brifinga moderatorluq edib. Daha sonra o, Amerikanın səsinin suallarını cavablandırıb. Deyərdim ki, beynəlxalq istimaiyyət qeyri-adekvat iş görür. Vəziyyət daha da pisləşib. 2013-cü ildən sonraki dövrə nəzər salsaq, görərik ki, hazırda Azərbaycanda daha çox siyasi məhbus var. Onlara qarşı rəftar daha da pisləşib. Məncə, ABŞ hökuməti bu məsələdə səssiz qalıb. Avropa parlamenti narahatlığını ifadə etsə də, Avropa İttifaqına üzv ölkələr bunu etməyiblər. Ona görə də Avropa, ABŞ və Kanada birləşib Azərbaycandakı insan haqları pozuntularına diqqət yetirməlidir. Mən səfir Kazlaricin dediyinə qoşuluram ki, lazım olsa hətta sanksiya məsələsi belə müzakirə olunmalıdır. Azərbaycan and if necessary I agree with Ambassador Kazlaric that targeted sanctions should be on the table. Vaşinqtonda nəzə görsə də Amerikanın səsi